Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Türkiye'de baş veren güclü zelzeleden sonra Malatya İnönü Üniversitesi'nde təhsil alan 4 Azerbaycanlı tələbə ilə bağlı yeni xəbər yayılıb. Baku Veys xəbər verir ki, tələbələrin yaşadığı binanın dağıntıları altından onlara məxsus bayraqlar və müqəddəs Quran-ı Kerim kitabı tapılıb. Hazırda ərazidə xilas etmə işləri davam edir. Malatya İnönü Üniversitesi'nde təhsil alan Samir Quliyev, Şahin Verdiyev, Hümam İsmaillı və Gündüz Nəzərzadənin ölü və ya diri olduğu məlum deyil. Allah özü kömək olsun.